Usta, bana bir düt çayma dişe bilersen. Anlar. Elbette onlar, baş üstüne. Hoş gördük sizi, hoş gelmişsiniz. Sizi sizle bir tanıtım. Salamlayıram herkesi, hamıya uğurlar arzu edirəm. Ben bakalavrı okumuşam. Teatr sənət fakültəsi, dram rejissoru. Magistrda, hazırda sonuncu kursdayam. Rejissorun tarix və nəzəriyyəsi. Təklif gəldi, əktar artist Vaqif Kərimovdan. Esas, qiyamətə qalmadı. Deməli, bu ideya, bayaq rejissor qeyd elədi özü. Hekayə, bu hekayəni mən çoxdan oxumuşdum. Rəhmətli yazışı Heydər Qasımlının bir hekayəsidir. Onun eyni adlı hekayənin əsasında biz bu senarini yazdıq və belə ki, gəldi bu bizim 44 günlük müharibənin, qələbənin qələbə günü ilə bağlı üst-üstə düşdü və biz bunu çəkməyə qərara gəldik. Millətimin yenilməz bir yurdu var. Bugün bu diyarı uyan bir ordu var. Millətimin yenilməz bir yurdu var. Bugün bu diyarı uyan bir ordu var. İrəli oğullar vətən eşqinə. Zəfərlər səsləyir, səsləyir yenə.